23 yaşada iqdmançılardan ibarət sərbəst döyüş üzrə yığmamız Bakıda keçirilən Avropa çempionatının qalibi olub. Pəhləvanlarımızdan 74 kq-da çıxış edən Cəbrail Haciyev qızıl medal qazanıb. Digər idmançılarımız Kənan Heybətov 70, Əlid Sokayev 79 kq çəki dərəcəsində gümüş medalın sahibi olub. Nürəddin Novruzov və Arseniy Djioyev isə bürünc mükafatının sahibi olublar. Beləliklə biri qızıl, ikisi gümüş və ikisi bürünc olmaqla yarışda Ümummən 5 medal qazanan komandamız 137 xal toplayaraq Avropa çempionu olub. 119 xal toplayan Türkiyə millisi 2-ci, Moldova isə 3-cü yeri tutub. Qeyd edək ki, Yunan Roma gələşi üzrə yığmamız da daha əvvəl ümumi hesabda Avropa çempionu olub.